92.7 FM. CBC FM dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Dünyada COVID-19 infeksiyasına yoluxma hallarının sayı 380 milyon nəfərə çatıb. Bu barədə ABŞ-ın John Hopkins Universitetinin məlumatında qeyd olunur. Virusun baş qaldırmasından sonra bu səbəbdən ölənlərin sayı 5 milyon 660 min nəfəri ötüb. Yoluxma sayına görə ABŞ, Hindistan və Braziliya ilk üçlüyü bölüşür. Ölkəmizdə isə koronavirusun hazırki vəziyyəti ilə bağlı sualları daha ətraflı Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin həkim mütəxəssisi Könül İsmailova cavablandıracaq. Könül xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Könül xanım, hazırda ölkədə epidemioloji vəziyyəti necə dəyərləndirmək olar? Hazırda epidemioloji vəziyyətdə gündəlik statistika nəzərə alsaq artıq müşahidə olunur. Bu təkcə Azərbaycanda deyil, eyni zamanda dünya ölkələrində də baş verən bir mənzərəni müşahidə edirik. Hal-hazırda bu vəziyyət təbii ki, bizim ölkəmizə də sirayət edib və günü gündən artan yoluxma halları artıq bizdə də baş verib. Könül xanım, peyvəndlənmə prosesi necə gedir? Peyvəndlənmə prosesi hal-hazırda biz booster dozalarının, yəni booster dozaları mərhələsindəyik. Çünki demək olar ki, əksər əhali 2 doza peyvənd almışdır. Bu, yəni dünya mənzərəsində də belədir. Lakin məlum olan faktlara görə sadəcə 2 doza peyvəndin alınması bu Omikron ştamının tam qorumanı təmin etmir. Çünki artıq 2 doza peyvənd alındıqdan bir neçə ay sonra, 4-5 ay sonra qanda antigenlərin aşağı düşür və Omikronla yoluxma daha asanlıqla baş verə bilir. Bu cəhətdən dünya alimlərinin gəldiyi qənaətə görə məhz booster doza ilə peyvəndlənmə olduqda 75%-ə qədər qorunma daha artıq olmuşdur. Lakin 2 doza peyvənddən isə bu rəqəm, yəni letallıq göstəricisindən qorunma 50%-ə qədər bir rəqəm təşkil etmişdir. Hal-hazırda Azərbaycanda da booster doza ilə vaksinasiya prosesi sürətli bir şəkildə davam etdirilir. Sadəcə olaraq burada əvvəlcə gözləndiyi kimi yoluxma dinamikası həddindən artıq sürətlidir. Delta ştamında məsələn hospitalizasiya halları daha yüksək idisə, burada isə artıq yəni səhiyyənin yükü hospitalizasiya deyil, məhz ambulator həlqənin üzərinə düşür. Bu halda ambulator müraciətlər daha çoxdur, yəni gündəlik yoluxma halları daha çoxdur. Təbii ki, tələb olunan test nümunələri, çağırışlar bunlar daha artır və artıq yəni səhiyyə sistemində daha belə bir çətin bir duruma doğru vəziyyəti gərginləşdirə bilir. Fevral ayının 15-dən yeni qadağaların qüvvəyə minməsi səbəbiylə booster dozaya müraciət edənlərin sayında artım var mı? Ümumiyyətlə booster dozaya ilk yəni avqust aylarından başlanılıb və hal-hazırda təbii ki, qorunma yolu kimi bəli artıq yəni müraciətlərin sayı da çoxdur. Artıq aparılan peyvəndlərdən əvvəlki dövrdə 6 ay keçib. Təbii ki, yəni bizdə sərt karantin tədbirləri olmadı. Sadəcə olaraq 419 nömrəli qərara görə bu peyvənd pasportun müddətlərində dəyişiklik oldu. Təbii ki, özünü qorumaq istəyən hər bir şəxs bu qərara əsasən booster doza ilə peyvəndlənməyə üstünlük verir. Könül xanım, hazırda Omikron ştamına yoluxma nisbəti yüksəkdirmi? Hal-hazırda Omikron ştamına yoluxmalar vardır, lakin bununla yanaşı adi respirator infeksiyalar da çoxdur qış mövsümü ilə əlaqədar olaraq. Və Omikron ştamı artıq, yəni burada virus yükü də Delta'da olduğu kimi yüksəkdir və sadəcə olaraq ümid verici, xoş olan bir proqnoz ondan ibarətdir ki, Omikron daha çox yuxarı tənəffüs yollarında lokalizasiya olunur və aşağı tənəffüs yollarına keçmir. Təbii ki, bu daha yaxşı bir haldır. Çünki yuxarı tənəffüs yollarında sadəcə bir həftə bir müddətində heç bir ağırlaşma olmadıqda tamamilə sağalma baş verə bilir. Omikron və delta ştamları yeni doğulan körpələrə və həmçinin uşaqlara təsiri nə dərəcədə təhlükəlidir? Ümumiyyətlə, Omikron ştamı və delta kənara qoysaq, ümumiyyətlə, koronavirusun uşaqlarda da xəstəyə törətmə faktına artıq 2 il bir müddətdə rast gəlmişik. Omikron ştamı ilə bağlı uşaqlarda məlumatlar azdır, lakin yoluxmalar olduğu bildirilir.
Bu barədə tədqiqatlar aparılır. Ümumiyyətlə, koronavirusun ən ağır yəni, yoluxma olan yəni, uşaqlarda yaş qrupları arasında bu göstəricilər fərqlidir. Daha çox o bir yaşa qədər uşaqlarda ağır keçmə ehtimalını alimlər irəli sürürlər. Və bu dünya ölkələrində omikronla bağlı vaksinasiya məsələsi o gündəmdədir ki, bəzi ölkələrdə 12 yaşdan yuxarı, bəzi ölkələrdə 5-12 yaş aralığı olaraq vaksinasiya prosesi aparılır. Lakin burada da əsas olan məhz hansı halda fayda risk nisbətini süni təşkil etməsidir. Bu da hər bir ölkənin öz qəbul etdiyi qərar əsasında buna bir qərar verilə bilir. Könxam, sonda vətəndaşlara tövsiyələriniz nədir? Hal-hazırda yoluxma artan statistik göstəriciləri nəzərə alaraq eyni zamanda yəni vətəndaşların sağlıq vəziyyətinə diqqətli olmağa çağırıram. Çünki ilkin olaraq həm omikron ştamı olsun, istər adi növsün, qrip infeksiyası olsun, bunlar klinik olaraq bir-birindən çox oxşar gedə bilir. Çox zaman baş ağrısı olduqda, halsızlıq, əzginlik, daha sonra boğaz ağrısı və s. soyuq dəyimə məsələ, məsələn, soyuq dəyib yaxud qrip olmuşam deyilib üzərindən keçilə bilir, diqqətdən kənarda qala bilir və yaxud belə bir şəxs əgər adi gündəlik iş rejiminə davam edirsə, təbii ki, bu da öz növbəsində yoluxma hallarının sayını artıra bilir. O cəhətdən də belə bir hallarda mütləq ev şəraitində bir neçə gün gözləmək və lazım tədbirləri görmək, əziz infektantlarından mütləq şəkildə istifadə etmək, otağı havalandırmaq və əgər müəyyən bir ciddi hal olarsa, temperatur normadan çox yüksələrsə, sahə həkimindən mütləq şəkildə xəbərdar etməlidir və bundan sonra ehtiyac olduqda test götürülməsi məsələsinə baxılabilir. Və eyni zamanda yenə də həmişə 2 il müddətində biz artıq bu qaydaları dəfələrlə təkrar edirik. Vətəndaşlar həm qapalı məkanlarda olduqda fərqli qoruyucu vasitə olaraq maskaların geyinilməsinə fikir verməlidirlər, otaqlar tez-tez havalandırılmalı, sanitar hiqiyenik tədbirlər aparılmalı, əl dezinfeksiyasını həyata keçirməsi və bu dozanda almağı tövsiyə edərdim. Könül xanım, ətraflı məlumatlara görə və vaxtınızı ayırıb studiyamıza bağlandığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, minnətdarım. Təşəkkürlər. Həmsöhbətim Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin həkim mütəxəssisi Könül İsmayılova idi. CBS FM-i dinləməyə davam edin. Facebook və YouTube-da bizim CBS FM Azərbaycan səhifələrimizə abunə olun.